Mahmud bəy, çox gözəl vurğuladınız. Deməli, siz Neft 2-nin baş məşqçisi olaraq davamlı şəkildə digər yaş qruplarındakı komandanı diqqət mərkəzində saxlayırsınız. Yəni, ən azından onların məşqçilərindən məlumatlar alırsınız, hansı futbolçu perspektiv vəd edir, hansı futbolçu yüksəlişdədir, yəni mütəmadi onlar haqqında məlumatlar alırsınız. Təbii ki, bu çox gözəl. Amma mənə elə gəlir ki, artıq bütün neftçi azarkeşləri də xüsusilə qeyd etmək istəyirəm və Azərbaycan futbol azarkeşləri də. Yəni, Mahmud müəllim Neftçi 2-də də iş gördü və nə vaxt Mahmud müəllim əsas komandalardan birinin baş məşqçisi olaraq çalışacaq? Bir dənə cavab verin biraz. Bu şablon və reklam olmasın. Bugünkü gün Standart cavab olmasın. reallıq budur ki, biz Neftçi 2 komandasında bir şey de qeyd edelim ki, 19'un da baş məşqçisi Rəşad Abdullayevdir. Onunla da bir yerdə həm də vəziyyətçilərdə çalışırıq, köməkçilərimizdən biridir. Və bizim həm 19 əvəzici bizdə belə bir deyim yoxdur. Aha, Yəni ki, aynen. eyni komandayıq. Yəni ki, amma biz 17 yaşlar, məsəl üçün, oradan futbolçular çansılar ki, gələcəkdə Neftçi komandası üçün, 19 üçün, əvəzici üçün xeyir verə bilər. Ondan baş məşqçilərlə bizim təmasımız olur o barədə. Amma harda olacağım bir aydan, 2 aydan sonra məlum deyil. Yəni insanlar Yani tabii ki siz de öz istəyirsiniz kariyerasını kurmak istəyirlər. Çalışırlar ki, kariyerə qursunlar işlədiyi sahədə və biz də istəyirik. Düz istəklə əvvəl reallıq uyğun gəlmir çox zaman həyatda, amma inşallah yaxşı olar. Ümidliyik, Ümidliyik. iddialıyıq. Bilirsiniz nəyə görə bu sualı ünvanladım? İndi bilirsiniz ki, Premier Liqada deyilənə görə, indi yəqin ki, elə olacaq. Növbəti mövsümdən etibarən 10 komanda iştirak eləyəcək və bu iki komandanın da təbii ki, deyilir belə region təmsilçiləri olacaq. Yəni, konkret deyək, yəni Turan və Kəpəz. Mən nəyə görə bunu qeyd etdim? Yəni, siz bilirik ki, Gəncə futbolunda böyük töhfələr vermiş bir futbolçusuz futbolçuluq dönəmində və həqiqətən bir Gəncəli olaraq da siz, yəni Gəncədə təbii ki, istəyərlər ki, Kəpəzdə də məsələn Mahmud Qurbanovu izləsinlər, baş məşqçi postunda görsünlər. İndi Mahmud Qurbanov belə sualım qəribə səslənsə də nələr etməlidir ki, Mahmud Qurbanov nə bilim, bir əlində neçə qarpız tutmalıdır ki, Mahmud Qurbanov artıq o postlara etimad etsinlər. Mən bir şey deyim için sadece bu gündeme gelip ki iki komanda gelir region klubları. Elbette ki 2 yok 4 6 komandan olsaydı Belki daha yaxşı olardı. Yani ki bizim kimi yerli məşqçilər de var ki onlar da işləmək istəyirlər deyəndə özlərini göstərmək istəyirlər, sübut eləmək istəyirlər. Amma deyək ki, gələn mövsüm üçün iki komanda gəlməyəcəksə, mən də özüm üçün deyim ki, deməli mənə getmək, Premier Liqa getmək şansı yoxdur, belə çıxır. Amma əslində bu düzgün deyim deyil. Yəni ki, bunları reallıqda elə şərait yaradırlar ki, bir dəqiqə biz elə fikirləşirik. Əslində belə şey məncə olmamalıdır ki, filankəs o rayondan sonra da işləməlidir mütləq, bu rayondansa, bu şəhərdənsə burada Ya bu işləməlidir. Bu Kəpəz deyimləri məncə götürmək lazımdır. Futbol kimin bacarığı nədirsə Şəhər, onda. rayon fərq etmir. Biz eyni bir ölkənin vətəndaşlarıyıq, hamımız Azərbaycan futboluna xidmət edən adamlarıq. Əlbəttə ki, Kəpəz komandası Əfsanələrindən biri olmuşsun. Kəpəz komandası mənim üçün Bəli. Mənim bu gün burada oturub futbolda danışmağımın səbəbkarı Kəpəz klubudur. Olub. Çünki mən orada futbol oynamışam, orada belə deyək, inkişaf eləmişəm, yığma səviyyəsinə kimi gəlib çıxmışam. Neftçi bir çox iddialı klubların heyətində oynamışam, çempion olmuşam. O baxımdan Kəpəz klubu mənim üçün kariyeramda, həyatımda
çox mühüm rol oynayır. Yenə deyirəm, məni tanıdıb, az da olsa tanıyanlar var. Bugün de oturup burada yine edelim futbol oynamanın sebepkarı Gəncə futbolda. Bilsin necə? Mən Gəncənin Kəpəz komandası əvvəllər SSR'dən, Neftçidən sonra Kəpəz komandası idi. İkinci zonada oynuyordular. İkinci dəstədə oynuyordular. Uşaq vaxtı arzuluyorduk ki Kəpəzin heyətində oynayaq. Maykasını geyinək. Azərkeşdən qarşısında futbol oynayaq. Və şükürlər olsun ki, buna nail olduq. Kəpəzin heyətində oynadım. Sonradan arzular insanın iştahı deyir, böyüyür. Yığma səviyyəsən kim qalb. Şükür olsun, biz buna nail olduq. Amma bunlar futbolçu dönəmindədir. Və bunlar qaldı sonraya. Futbolçuda. Amma indi istəyərdik ki, çalışırıq ki, məhzi kimi də bir Azərbaycan futboluna bir tövbəmiz olsun. Bir dəqiqə bizim məhzi kimi işimiz futbolçu yetişdirməkdir. Futbolçular nə qədər yetişib Neftçi komandası üçün, başqa Premier Liga klubları üçün yığma səviyyəsinə kimi qalxsa bizim üçün yaxşıdır. Çünki bilərik ki, zəhmətimiz ədər getmir. Qalanlar da reallıq 2 ay, 1 aydan sonra yəqin ki necəsə cəryan eləyəcək, bunu bilmək qabaqcadan demək çətindir, proqnoz vermək də çətindir. Çünki hərdən futbolda elə reallıqlar ortaya çıxır, elə epizodlar ortaya çıxır ki hərdən özündə fikirləşsən ki deyəsən mən futbola başqa sahədən gəlmişəm, futbolun içində ümumiyyətlə olmamışam. Yəni qıraq bir sahənin adamı kimi gəl, çıxmışam, yad bir adam kimi gəl futboldayam. Hərdən belə şeylər də olur. Amma düşünürəm ki yaxşı olar. Bizim ən yaxşı şablon sözümüzdür ki, yəni yaxşı deyək deyir, yaxşı olsun. Hə?